Bu tarixi gündə burada iştirak etmək hər bir tələbə kimi mənim üçün də fəxr hissidir. Buradakı şərait bizim üçün çox yaxşıdır, bizi qane edir. Çox şadam ki, işğaldan azad olmuş torpaqlarda yaradılan universitetin ilk tələbəsiyəm. Buranın tələbəsi olaraq gedəcəm təbii ki də xaricə. Yəni bu universiteti, ölkəmi ən yaxşı şəkildə təmsil etmək üçün çox çalışacağam. 494 balla Qarabağ Universitetinin kompüter mühəndisliyi ixtisasında təhsil alıram. Bugün burada olmaqdan böyük fəxr hissi keçiririk. Nəinki mən, bütün tələbələr bu sevinc hissini burada olmaqdan çox böyük bir fəxrdir bizim üçün. Onlar sabahın müəllimi, mühəndisi, hüquqşünası, iqtisadçılarıdır. Qarabağ Universiteti keçmişin tarixi izləri ilə birlikdə artıq gələcəyimizin də təcəssümüdür. Çünki azad ərazilərimizdə illər sonra ilk ali təhsil ocağı bugündən tədrisə başladı. O torpaqlara illər sonra həyat verildi. İllər sonra Xankəndi gələcəyimizin işığı olan təhsilli gənclər üçün mərkəzə çevrildi. 1200-ə yaxın tələbə, 160 nəfər müəllim, texniki və inzibati heyət çalışanı və işğaldan azad olunmuş ərazilərimizdə ilk ali təhsil müəssisəsi. Bütün bunların hamısı yaxın tariximizə qızıl hərflərlə yazılır. Əlbəttə, bütün bunların bir müəllifi var. Müzəffər Ali Başkomandanımız İlham Əliyev. Müasir standartlara cavab verən maddi texniki baza, peşəkar müəllim heyəti, minlərlə tələbə və sadəcə bir il. Budur, nəticə göz qarşısında. Bugün illər əvvəl olduğu kimi Xankəndidə də həyat qaynayır. Düzdür, Qarabağ regionunda ali təhsil ənənəsi tarixə mövcud idi. Burada ilk ali təhsil ocağı 1969-cu ildə Azərbaycan Pedagoji İnstitutunun filialı kimi qurulub, 1973-cü ildən 1988-ci ilədək ali təhsil müəssisəsi kimi fəaliyyət göstərib. Amması hər kəsə məlumdur. Əsas bugün və gələcəkdir. Gələcək isə odur ki, uzun illər işğal nəticəsində müasir tədris sisteminin nailiyyətlərindən təcrid olunan bu təhsil ocağı yenidən ölkənin kadr potensialının artırılmasında öz rolunu oynayacaq. Çox qısa bir zamanda Qarabağda gələcəyi yenidən inşa edən bir dövlətin gənclərinin potensialını təxmin etmək elə də çətin deyil. Təlim tədrisin dolayısıyla tələbə və şagirdin olduğu yerə həyat da gələr, işıqlı gələcəkdə. Elnur Tofiq, Orxan Qayıbov, Elmin İsfəndiyarov, Vüsal Qaraca, AzTV Xəbər.